Azərbaycanın turizm imkanları qətərin paytaxtı Dohada işinə başlayan Qatar Travel Mart sərgisində təqdim olunur. Noyabrın 18-nədək davam edəcək sərgidə Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə Azərbaycana həsr olunan panel sessiyası keçirilib. Sessiyada çıxış edən Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zeng Schmidt, "Pandemiya Azərbaycan turizminə necə təsir etdi? Postpandemiya dövründə turizm sənayesinin bərpası" mövzusunda çıxış edərək, həmçinin Azərbaycanın geniş turizm potensialı, turizmin müxtəlif növlər lərin inkişaf perspektivləri, Qarabağın yeni turizm destinasiyasına çevrilməsi planları, yaxın şəq ölkələri üzrə aparılan rəqəmsal təbliğat kampaniyaları haqqında məlumat verib. O, Qətərin ölkəmiz üçün hədəf turizm bazarlarından biri olduğunu vurğulayaraq, turizm potensialının tanınması və təbliğatı məqsədi ilə keçirilən bu cür tədbirlərin mühüm əhəmiyyət kəsb etdiyini qeyd edib. O, Qətərlə vizanın ləğvindən sonra yaranan yeni əməkdaşlıq imkanlarına bəhs edib. Həmçinin 2022-ci ildə Qətərdə keçiriləcək futbol üzrə dünya çempionatına gələcək ticarətçilərin bir hissəsinin Azərbaycana da səfər etməsini nəzərdə tutan xüsusi turistik paketlərin hazırlanması mümkünlüyü haqqında danışıb. Tədbirdə Azərbaycan Respublikasının Qətərdə olan səfirliyinin, Qatar Airways hava yollarının eləcə də turizm sənayesinin nümayəndələrinin iştiraki ilə Azərbaycan və Qətər dövlətləri arasında iki tərəfli əməkdaşlıq, postpandemiya dövrü üzrə Azərbaycanda otellərin hazırlıq dərəcəsi, dünya brendi olan yeni otellərin açılması, Azərbaycanın əsas turizm məhsulları və yeni marşrutlar haqqında müzakirələr aparılıb. İlk dəfə keçirilən Qatar Travel Mart sərgisi turizm üzrə ixtisaslaşmış beynəlxalq, regional və milli təşkilatlar, hava yolları şirkətləri, tur operatorlar, turizmə gündlikləri, otelçilər və onlayn səyahət şirkətlərini bir araya toplayaraq turizm sənayesində rəqabətçiliyi artırmaq və qarşılıqlı əməkdaşlığı təmin etmək məqsədini daşıyır. Sərgiyə dünyanın 31-ə yaxın ölkəsindən turizm sənayesinin təmsilçiləri qatılıb. Qeyd edək ki, Qətər epidemioloji vəziyyətdə müsbət dinamikanın müşahidə edilməsi ilə əlaqədar səfər məhdudiyyətlərinin götürüldüyü 65 ölkə arasında yer alır. Cari ilin oktyabr ayında Qətər ilə ümumi vətəndaş pasportlara malik şəxslər üçün viza tələbinin qarşılıqlı aradan qaldırılması haqqında sazişin imzalanması ilə iki ölkə arasında viza tələbi aradan qaldırılıb.